Azərbaycanla Türkiyə arasında bağlanmış hərbi sahədə əməkdaşlıq haqqında sazişə əsasən iyunun 28-dən Bakıda Mustafa Kemal Atatürk 2021 birgə döyüş atışlı taktiki təlim başlayıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan və Türkiyə hərbçilərinin iştirakı ilə keçirilən təlimin əsas məqsədi döyüş əməliyyatlarının aparılması zamanı iki ölkə ordularının bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi, komandirlərin hərbi qərar qəbul etmə və bölmələri idarə etmə bacarıqlarının inkişaf etdirilməsidir. İyunun 30-na dək davam edəcək təlimə 600 nəfərə dək şəxsi heyət, 40-a dək tank və digər zirehli texnika, 20-yə dək müxtəlif çaplı artilleriya qurğusu və minatan, 7-də dək döyüş və nəqliyyat helikopteri, 3-ə dək müxtəlif təyinatlı pilotsuz uçuş aparatı və 50-yə dək avtomobil texnikası cəlb olunub.